Eee, belə deyək də, yəni müraciət edən insanların ən çox üzləşdiyi problemlər barədə danışmaq istəyirəm bu çıxışımda. Demək, çoxlu xəstələr müraciət eləyirlər. Müalicə olunmamış, müalicə oluna bilməyən zöhrəvi xəstəliklərlə, cinsi yolla keçən xəstəliklərlə, xroniki cinsi xəstəliklərlə müraciət eləyirlər. Şəxslər 3 il, 5 il, 6 il həkim müalicəsi keçirlər. Cinsi infeksiyaları var və əksərən də müalicələrlə kim məşğul olur? Terapevtlər, can həkimləri, yəni cərrah, uroloqlar, yəni uroloqlar, cərrahlar, yəni və əksər həkimlər də bunlara, bu şəxslərə deyir ki, hə, bəs 10 günə düzələcəksən, 10 günlük tabletka yazırlar, antibiotik, bir dənə güclü antibiotik, ya 2 dənə, yanında bir dənə göbələk dərmanı, vəsə getdin, sənin işin düzəldi. Yəni, biləsiniz ki, cinsi yolla keçən xəstəliklərin müalicəsi ilə nə androloq, uroloqlar, nə terapevtlər, nə göz həkimləri, nə başqa həkimlər məşğul olmamalıdırlar. Cinsi yolla keçən xəstəliklərin müalicəsi ilə veneroloqlar məşğul olmalıdır. Veneroloqlar, yəni dəri zöhrəvi həkimləri, dermatoveneroloqlar. Və bu xəstəliklərin də müalicəsi 5 günə, 10 günə əmələ gələn bir şey deyil. Bu törədicilər, yəni bunlar əksəriyyəti ağır zöhrəvi infeksiyaların törədicilərinin əksəriyyəti quruluşca tam bakteriya olmur. Yarı virus, yarı bakteriya quruluşunda olur ki, bunları da 5 günə, 10 günə məhv eləmək çətin məsələdir. Yəni bunların hələ protokol qaydasında bədəndən çıxması üçün 21 gün vaxt ayrılır. Müalicədən kənar ha. Müalicədən sonra şəxsin növbəti analiz üçün 21 gün vaxt keçməlidir ki, bu adam təkrar analiz versin. Bu 21 gün ərzində bunun bədənində həmən törədici, yəni xəstəliyin törədicisi tapıla bilər. Söhbət gedir xlamidiyadan, mikoplazmadan, ureoplazmadan və burada da mikoplazma və ureoplazmanın hər birinin 2 ştamından. Yəni onlar 2 yanaşı ştamlara malikdirlər, hansı ki, insanda parazitlik edirlər. Ona görə, əgər sizə belə müraciət elədiniz, həkim dedi ki, hə, 10 günə biz bunu düzəldəcəyik. Sonra ginekoloqların da əksəriyyəti bununla məşğul. Əslində bu ginekoloqun sahəsi deyil. Ginekoloqlar veneroloji xəstəliklə məşğul olmamalı.